Burada müəyyən artıq prosessual mürəkkəbliklər var, çətinliklər var, onların iqtisadi olunması məsələsində. Təəssüf ki, bəzi dövlətlər bundan bağlı kifayət qədər zəli əməkdaşlıq göstərmirlər. Amma bilirsiniz ki, hətta Xocalı dövründən olan biz cinayətkarları biz son ikinci Qarabağ müharibəsindən sonra tutub məhkəmə məsuliyyətinə, yəni real onların məhkəmə kürsüsündə oturmasını təmin etdi və məhkum edirlər. Bu baş verəcəkdir. Yəni buna və digər tərəfdən də bizim bu başladığımız cinayət işləri Beynəlxalq Ədalət Məhkəməsində, Beynəlxalq İnsan Sahada biz onun istifadə edirik. Əldə onun sübutları Ermənistanın ümumiyyətlə bir dövlət kimi siyasətinin zidd olduğunu, dünya normalarına, bəşəriyyətin normalarına zidd olduğunu da biz sübut edirik. Bu da çox vacib bir amildir.